Salam hər kəsə. Bugün bir yerdə, belə deyim ki, ümumi mövzu sınağın suallarına baxırıq. Baxacağıq sizlə bərabər. Belə deyim ki, indiyə qədər keçdiyimiz mövzuları bir növ yoxlamaq vaxtıdır məncə. Əsl vaxtıdır yayda. İndi gəlin birinci sualdan başlayaq. Birinci sualdan başlayırıq. Və burada sualları da tanış edim. 2023-dən 2026-ya qədər olan OTK-nın sınaqlarıdır və axırlarında qarışmasın deyə axırlarında Leyla Həziyeva olan adlarda da öz suallarımda, yeni suallarımda daxil eləmişəm. Təbii ki, DİM formatındadır. İndi gəldik və bu sualların yığılmasında mənə köməklik edən şagirdim Elnura təşəkkür edirəm. Çox sağ olsun. Bu yayda, isti gündə, yəni çox kömək elədi. Başladıq birinci sualdan. Gəldik. Deyir ki, 300-800 pikseldən ibarət 48 rəng çaları palitra ilə rənglənmiş raster qrafikası təsviri bit bölünsün saniyə surəti ilə rabitə kanalı vasitəsilə neçə saniyə ötürürlər. Düzdür? Aha. İndi gəldik. Birinci. Baxın, birinci düsturu yazıram. A, B, E. Və ümumi rənglərimiz sayı üçün n bərabərdir 2 üstü i, n. Burada n rənglərimiz sayıdır. Burada kiçik n isə 1 pikselin tutduğu, belə deyim ki, həcmi hesablamaq üçün. Gəldik. V bərabərdir 300 vurulsun 800 və 48 rəng çalarıdır. 48 rəng çalarıdırsa bu 48 rəng çaları 2 üstü 5 ilə 2 üstü 6 arasında yerləşəcək və 6 bit yer tutacaqdır. Vuracam 6 bit. Baxın, biti də yanında yazıram ki, yadınızdan çıxmasın. Və bu həcmdir. Və mənə qrafik təsviri ötürülmə surəti də veribdir. Surət də bərabərdir buna. Düzdür? T-ni soruşur. Bizim bir surət də var. Q bərabərdir VT. T-ni də tapsaq buradan həcm. Həcm də nədir? 300 vurulsun 800 vurulsun 6 bit. Bölünsün surət. Düzdür. Burada da bitlər ixtisar gedəcəkdir. Burada 2 sıfırla 2 sıfır gedir. 2 sıfırla 2 sıfır gedir. Gəldi ixtisar aparaq 8-i 8-ə 16-nı da 8-ə 2. 3 dəfə 6-nı 18. 18-də 2-yə böləndə 9 nə saniyə. Doğru cavabımız 9 saniyə. Gəldi ikinci sualımıza. İkinci suala da baxaq. İkinci sualda nədir? Deyir ki, 25-in 64 pikseldən burada da yenə eyni düsturdan istifadə edəcəm. Monoxrom deyəndə 2 rəng var. Düzdürmü? Açıqlamasını yazıram. 2 rəng var. Ağ, qara. Və burada nədir? N bərabər olacaq 1 bitə. Rənglərinin 1 bitə bərabər olacaqdır. Və V bərabərdir 25 vurulsun 64 vurulsun 1 bit. Düzdür? Və salam, sadəcə həcmi istəyir bizdə. Bu da bitdən nə ilə istəyir? Aha, variantlarda verib byte. Byte ilə istəyirsə, bunu böləcəm nəyə? 8-ə. Düzdürmü? 8-ə bölsəm də 8 ilə 8, bu da 8. Bunu da vuranda eləyəcək nə? 200 byte. C variantı. Gəldik 3-cü suala. Baxaq. Üçüncü suala. Üçüncü sualda nə deyir? Üçüncü sualda da bizdən nə soruşur? Ölçülü fail verib 16800 bit bölünsün saniyə surətlə rabitə kanalı vasitəsilə ən az neçə saniyə ötürürlər. Düzdürmü? Ötürürlər. Belə deyim. Bizdə bu baytda bunları eyni ölçü vahidindən gətirməliyik. Ona görə bu 4200'ü vuracam nəyə? 8'ə. Düzdürmü? Bu olacaq nə? Bizdə bitlə. Və bizə T-ni soruşursa, olacaq nə? Elə belə şəkildə yaza bilərəm də, qısa şəkildə. Bölünsün nə? 16800. 2 sıfırlar geçsin. Düzdürmü? 2 sıfırlar geçsin. Bunu da 42'ni 8'ə vurub bölsək, eləyəcək nə? 2 saniyə. Siz özünüz bölüb də yoxlaya bilərsiniz D variantı.
Gəldik 4-cü suala. 4-cü sualı elə üzərində izah eləyəcəm. 4-cü sualda bizə nədir? Raster qrafikasına aid olmayan proqramı müəyyən edin. Raster'a nə demişik? P ilə başlayan və yaxud da ki tərkibində P hərfi olanlardır. Düzdür? Olmayanı deyir bizdə. Bu rasterdir, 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 rasterdir. Deməli, hansı variant olacaq? D variantı. Raster olmayandır, vektora aiddir. Gəldik 5-ci sualımıza. 5-ci sualımızda bizdə nə istəyir? 100 simvolu əlifba. Düzdürmü? 100 simvolu əlifba vasitəsilə kodlaşdırılmış mətnin informasiya həcmi 420 kilobaytdır. Bu mətn 128 səhifədən, hər səhifəsi isə 64 sətirdən ibarətdir. Hər sətirdə orta hesabla neçə simvolun olduğunu müəyyən edir. Aha, birinci bir simvolun həcmini tapırıq. Yəni bizdə böyük yeni əlifba bərabərdirsə 100, düzdürmü? Bax, bu 100 əlifba dediyimiz üçün n bərabərdir 2 üstü i düsturundan tapacağıq. Bu n də 100 hansı qüvvətlər arasında yerləşir? 2 üstü 6 ilə 2 üstü 7. Deməli, bir simvolun həcmini tapdıq ki 7 bit. Yəni bir simvol 7 bit yer tutur. Aydındırmı? İndi bizdə ümumi simvolların sayı istəyir. Ümumiyyətlə, bizdə də V bərabərdir S düsturu var. Belə deyim ki, ümumi həcmi tapmaq üçün. Gələcəm, 420 kilobayt həcm veribdir. 420 kilobayt. Düzdürmü? Bərabərdir. 128, yəni 2 üstü 7. Vurulsun 64, 2 üstü 6. Düzdürmü? Sonra vurulsun 7 bit. Simvollarımı sayın bilmirəm neçədir. S-i daxil edirəm. S də bərabər olacaq nəyə? 420 kilobayt bölünsün 2 üstü 7 ilə 6 neçə eləyəcək? 13 vurulsun 7 bit. Bu bitdir, bu kilobaytdır. Deməli bitdir, bu kilobaytı bitə çevirsək, nə eləyəcək? 4 vurulsun 2 üstü 13'ə. Düzdürmü? 2 üstü 13'ə. Burada 2 üstü 13'dən də bu 2 üstü 13 gedəcək. 7, 42'ni də 7'yə neçə? 60 simvola bərabər olacaq. Y variantı. Gəldik 6-cı sualımıza baxırıq. Nə deyir burada? Birinci lövhəmizi təmizləyək. Fotokamera 300-200 piksel ölçüdə raster tipli şəkil yaradır. Bu şəklin informasiya baxın. İli də yazılıbdır. Belə deyim, qeyd eləmişik. 2020 OTK-nın 2023-cü il sınaq 2-sinin belə deyim ki, sualıdır. Aha. Kilobayt verilibdir. Rəng çalar maksimum neçə ola bilər? Yəni yenə bu düsturdan təkrar olsun deyə hər dəfə qeyd edirəm, həkk olunsun deyə yazıram. Bərabərdir. Həcm neçədir? 30'dur. 30 kilobaytdır və bu bir də bir şey qayda deyim. N-lə, rəng dərinliyi ilə piksellərin sayını tapanda bunun standart ölçü vahidi yoxdur. Amma ki bizdə rəng çaların dediyi üçün bizdə bu bitlə aldığımız üçün bunu bitə çeviririk. Deməli 300 vurulsun ki 300 nəymiş? 30 vurulsun. Nəyə? Bitə keçmək üçün 2 üstü 13'ə. Düzdür? Burada da 300 vurulsun 200. Düzdürmü? İndi bizə rəng dərinliyini istəyir. Gəlib hesablayaq. 2 üstü 13'də gəlin bunu bu şəkildə yazsaq, 30'dan bu 30'u ixtisar aparsaq, 30'u 30'a, 300'ü 30'a 10. Düzdürmü? Bunu da elə bir ki bu şəkildə yazsaq 1024 ki ixtisar aparmaq daha rahat olsun. 8. Düzdür? Bunu da 8'i də 2'yə 5. 8 2'yə 5 yox. 4. Onu da 2'yə 5. Düzdür? Sonra qaldı burada nə? Bu 30'u ixtisar aparmışdıq. Düzdürmü? Gələcəm, nə edəcəm? 1024. Burada da 200 qalıb. Düzdür?
200 qalıb. Burada da 5'im qalıb. 4'ü 4'ə, 20'ni 4'ə də 5. Düzdür? Burada eləyir 250. Düzdürmü? 1024'ü də bölsək 250'yə. Düzdür? Eləyəcək 4 tam neçə? Düzdürmü? Amma bizdə nə deyir? Deyir 30 kilobaytı aşmaması üçün. Yəni i kiçik bərabərdir. Rəng çaların sayı maksimum neçə ola bilər? I, yəni burada tam ədəd olmalıdır. Yəni i bərabər olacaq nəyə? 4'ə. Maksimum rəng çaları deyəndə də n bərabərdir 2 üstü i-yə, n də bərabərdir 2 üstü 4'ə. O da bərabərdir nəyə? 16'ya. Doğru cavabımız 16. Gəldik 7-ci suala. 7-ci sualda da eyni tip sualdır. Düşünürəm ki, bəlkə bunu özünüz yazasınız, mənə cavablarda qeyd eləyəsiniz. 8-ci suala baxırıq. Gözləyəcəm, qaçırmayın gözdən. 8-ci sual. 8-ci sualda nə deyir? Aşağıdakı fail uzantıların hansı raster qrafik uzantısına aid deyil? Deyil. Adətən mən də deyil kimi oxuyuram. Yəni deyili aid olduğu kimi oxuyuram. İndi burada bizdə baxın BMP qrafik fail rasterdir, JPG. Əslində burada hamısı qrafik failin uzantılarıdır. Sadəcə o bizə raster olmayanı soruşur. GIF rasterdir, bu rasterdir. D isə bu vektor, belə deyim ki, qrafikasının uzantısıdır. D variantı. Gəldik 8-ci suala, 9-cu suala baxırıq. Görək 9-cu sualda nə istəyir bizdən? Şəbəkə ilə ötürülməzdən əvvəl informasiya elə kodlaşdırılır ki, onun həcmi 25% azalır. Surəti bit saniyə olan şəbəkədə ilkin həcmi 120 megabayt olan informasiyanı ötürmək üçün ən azı neçə dəqiqə lazımdır? Gəldik 9-cu sualın izahına. Belə deyim ki, informasiya burada sıxlaşıb 25%, yəni ilkin həcm 100%, 25% sıxılıb. Qalım nə qədəri? 75%. Düzdürmü? İndi həcmdə V bərabərdir 120 megabaytdır. Düzdürmü? 75%-də 0,75'dir. Düzdür? Onu da vursaq, eləyəcək nə qədər? 90 megabayt. Düzdürmü? 90 megabayt bit neymiş? Aha. İndi bizdə bu bitdə axı surət. Deməli bunu nədir? Bitə çevirməliyəm. 90'ı vuracam nəyə? 223 bit. Düzdürmü? Deməli ümumi həcmi budur. Və T bərabərdir Q bölünsün V-dən. Yəni əslində Q bərabərdir VT-dir. T-dən tapırıq da buranı. Gəlirəm nə? 90 vurulsun 223 bölünsün 221. Düzdür? 223 nə? 221 gedəcək. Burada qalacaq 202, 4. 90'ı da 4'ə vursaq 360 saniyə. Düzdürmü? Amma neçə dəqiqə lazımdır dediyi üçün saniyəni dəqiqəyə çeviririk. 360 bölünsün 60 bərabərdir 6 dəqiqə. O da A variantı. Gəldik neçənci sualımıza? 10-cu sualımıza baxırıq. RGB sistemində kodlaşdırılmış. Baxın, ümumiyyətlə RGB sistemində 1 piksel 3 byte yer tutur. 1 piksel 3 byte. Aydındır, yer tutur. 40% sıxlaşdırılır. Düzdür? 100% 40% sıxlaşdırılıbsa 60% qalır. Bu da ki 0,16 edir də, düz deyilmi? 0,16. Bizdə də V bərabərdir 4096 nədir? 212 vurulsun nə? 1280. Düzdürmü? Və RGB də nədir? 3 byte'dir. Vursam 3 byte'a 40% arxivləşdirir 0,16 nə? Bircə saniyə. Byte ilə alırıq. Çünki burada RGB 3 byte'dir. Byte aldıq. Düzdürmü? 3'ü da buradan 6'ya vursaq 18, 1,8, 1,8. Düzdürmü? İndi ümumi yazsaq. V bərabərdir 212, 1280'i də 2 üstü
7 vurulsun 10 kimi yaza bilərəm də, düz deyilmi? Vurulsun nə? 1,8. Bu da bitnəndir deyə bunu bitə çevirməliyəm. Daha doğrusu, bəli, baytdan bitə keçirəndə nə edirəm? Vururam 2/3-ə. Düzdürmü? Burada da 2/12 ilə 2/7 nə qədər edir? Hesablasaq və yaxud da ki, belə bu şəkildə də yaza bilərik. T bərabərdir. Elə bunu bu şəkildə saxlasam, bir də özümüzü hesablamalarla onsuz da yaydı, yormayaq. Bölək 2/20. Düzdürmü? 2/20. İndi 2/19 eləyir də. Bunu da 2 yazsaq, 2/3 də burada 19, düzdürmü? 3. Bunu da vursaq, daha sadələşdirsək, dedim özümü yormayayım, daha sadələşdi. Elə bir ki, bu hissə bizə nə eləyəcəkdir? Bizə 2/22 eləyir. Vurulsun. Bu da nə eləyəcək? 18 bit. Bunu bölsəm 2/20-yə. Bununla da bu gedəcək. Nə qalacaq? 2/2, 4. 4-ü də vursam 18-ə. Burada nə olacaq? 72 saniyə. Addım-addımda sizə belə deyim ki, izahını göstərdim. Bununla bu eyni şeydir. Sadəcə olaraq burada açıq yazdım ki, görəsiz hardan nə gəlib. Burada da toparladım. Gəldik 11-ci suala. Mənim bir şagirdim var. Hər dəfə də bu sualda səhvlik eləyir də. İnşallah ki, bu video izahından sonra səhv eləməz. İnşallah. 11-ci suala baxırıq. Kitabın 1-ci səhifəsində Unicode əlifbasında kodlaşdırılmış 1024 simvol var. Düzdürmü? Digər səhifələrini birinci yazaq ki, Unicode'da, həm də təkrar olsun. Unicode'da bir simvol neçə bayt yer tutur? 2 bayt. Kaş ki, bu canlı dərs olardı. Mən sual verdikcə cavab verərdiniz. Düzdürmü? 16 bitə bərabər olacaqdır. Düzdürmü? 2 baytda. İndi 1024 simvolu əlifba dediyi üçün bizə deyir ki, kitabın 1-ci səhifəsində Unicode əlifbasında. Düzdürmü? Aha. Kitab 17 səhifədən ibarət olarsa, kitab 17 səhifədən ibarətdirsə, bunun bir səhifəsini çıxırıq. Çünki Unicode əlifbasında kodlaşdırılıb. 16 səhifə qalır. Düzdür? Səhifə. Deməli, 1024 2/10. Düzdürmü? Vurulsun 2 bayt. Bu da 2048 bayt. Bizdən zaten kilobaytla istəyir. Baytla da kilobayta keçəndə 1024-ə bölürük. Nə eləyir? 2 kilobayt. Düzdür? Birinci, belə deyim ki, səhifənin həcmi. Bu ikinci səhifənin həcmi isə 1-in çıxdıq. Yerdə qaldı 16 səhifə. Burada da 129 rəng çaları varsa, V bərabərdir AB-nin düsturundan. 129 rəng çaları varsa, bu 129 da yazmayacağım onu. 207 ilə 208 arasında yerləşir. 1 piksel 8 bit yer tutur. O da ki, 1 bayta bərabər olacaq. 8 bitdə 1 bayta bərabər olacaq. Ona görə 209 vurulsun 210. Düzdürmü? Vurulsun nə? 1 bayt. Bu da nə qədər eləyir? 219 bayt. Düzdürmü? Kilobayta çevirsək, 210-a böləcəm. 210-a 209 gedir, qalır 209 kilobayt. Düzdür? Aha. Bizdə, burada 16 səhifəmdə qalıb axı. Düz deyil, 16 səhifəmdə qalıb. Bu 200 elə burada vursaydım da olardı da. 204-ə vururam, eləyir nə? 213 nə? Kilobayt. Düzdür? 213 kilobaytdır. 213 kilobayt bizdə 8192 kilobayt ilə bərabərdir. 213 yəni 8192. 8192-nin üzərinə 2 gələndə eləyəcək nə? 8194 nə? Kilobayta. O da ki C variantı. Nəsə hesablamalarda diqqətsizlik olsa deyə bilərsiniz. Gəldik 12-ci suala. Nə deyir burada da 12-ci sualı qeyd edeyim. İnformasiyanın həcmi 27 kilobayt.
Düzdür? Renk çaların sayı 512. Yani n bərabərdir 2 üstü i. Burada da 512'de de ise 512'de 2 üstü 9. i də bərabər nəyə? 9 bitə. Düzdür? Həcmdə 27 kilobayt. Düzdürmü? 27 kilobayt. İndi bizə nə deyir? Renk çalarının bu failin informasiya həcmini müəyyən edin. Aha. Burada nə iş görəcək? Düzdür? Bu i1 9'a bərabərdir. Burada da nədir? Belə deyim ki, renk çaları olan qraf 16 renk çaları ilə ifadə olunarsa. Aha. Deməli bu n1'dir. Deməli n2 də bərabərdir nəyə? 16'ya. i2 də bərabər olacaq nəyə? 4 bitə. Düzdür? Aha. Bu birinci olandı. Bu da ikinci olan. Düzdürmü? İndi gəldik. V1 də bərabərdir nəyə? 27 kilobayta. Düzdür? Ümumi bizdə nə verilib? Həcm verilib piksellərin sayını. Piksellərin sayına da bir k desək. Düzdür? V1 bölünsün. Tənsüb kimi etsək. i1 bölünsün i2. Düzdürmü? 27 kilobayt bölünsün V2'yə. i1 də nədir? 9 bit bölünsün nəyə? 4 bitə. Düzdür? Burada da V2'ni tapsaq nə olacaq? 27 vurulsun 4 bit bölünsün nəyə? 9'a. Düzdürmü? 9'u 3. Bu da eləyəcək nə? Daha doğrusu bu bitlər də getdi. Düzdürmü? Aha, gedib bitlərimiz. Qalacaq nə? 12 kilobayt. C variantı. Və yaxud da ki, belə eləyə bilərsiniz. Birinci həcm verib, renk çalar verib, orada piksellərin sayını tapıb, digər renk çalar verib, oradan həcmini də bildim ki, tapa bilərsiniz və yaxud da ki, bu şəkildə həll eləyə bilərsiniz. Keçirik nəyə? 13-cü sualımıza. Aha. 13-cü sualımızda nə deyir? 64, bunu da buradan yazaq. 64 kilobayt həcmə malik qrafik təsvirin renk çaların 64 dəfə, piksellərin sayısı 2 dəfə azaltdıqdan sonra həcmi 8 kilobayt olmuşdur. Qrafik failin ilkin vəziyyətinə olan renk çaların və piksellərin sayını müəyyən edin. İlkin vəziyyət deyəndə V1'im, burada nəzər yetirək ki, bu sınavın izahıdır. OTK-nın. Nə deyirdim? V1 bərabər nəyə? 64 kilobayta. Piksellərin sayıda, yəni AB, düzdürmü? AB. Bunu da bir ümumi bir K desək, çünki tez həll eləyək deyə, K desək, rənglərin renk çaları 64'dür, düzdürmü? Ümumiyyətlə düsturumuzda V bərabərdir, K2 kimi yazsaq, düzdür? Bərabərdir nəyə? Bu ümumi həcm bərabər olacaq 64 kilobayta. Düzdürmü? İndi gəldik dəyişiklikdən sonraya baxaq. Düzdür? Burada da V2 nəyə bərabərdir? Buradan qeyd edirəm. 8 kilobayta. Düzdür? Deyir ki, məndə piksellərin sayını 2 dəfə azaltdıqdan sonra piksellərin sayını. Yəni, nə olacaqdır? Piksellərin sayını K ilə işarə edilmişdik. 2 dəfə azaltdıq. Düzdürmü? Sonra deyir ki, renk çaların 64 dəfə. Yəni, renk çaları 64 isə 2 üstü 6 dəfə azalarsa, düzdür? 2 üstü 6 dəfə azalarsa, onda nəyə bərabər olacaq? I 2 üstü I çıxaq 6. Baxın, bunu hardan aldıq? Bax, renk çaları 64 dəfə, daha doğrusu, renk çaları 2 üstü I düsturunu hesablayırıq, düzdürmü? Yəni, azalması o deməkdir ki, I çıxaq 6 qədər azalıbdır. Düzdür? Məsəl üçün deyirəm ki, renk çaları 256'dan, düzdürmü? 256, 64 dəfə azalıb, əgər 4 olursa, bu da 4'də nədir? 2 üstü 2'yə bərabər, düzdür? Düzdürmü? Elə bil ki, renk dərinliyində 8 bitə düşmüş olur. Yəni, əvvəlki ilə də çıxacaq. İndi burada da əsas məsələ, biz bura kimi həll elədik, düzdürmü? Bir saniyə, bura kimi bunu silim ki, qarışdırmayasınız.
Aha, burada elə bir ki, həcm 8 kilobayta bərabərdir. K1 bölünsün K2. Düzdür? Rəng dərinliyim də nədir? 64 isə rəng salarım. 64 dəfə deyir ha burada. Aydındır? 64 dəfə. Düzdür? Deməli 6 bit azalmış olur. Yəni içxaq 6. Bax, içxaq 6 oradan gəlir. Deməli 8 kilobayt bərabərdir nəyə? K1 bölünsün 2-yə. Düzdürmü? Vurulsun nə? Bu içxaq 6-ya. Düzdür? Baxın, mən bunu öz bildiyim kimi yazmayayım. Gəlin abituriyyentlərin başa düşdüyü dil şəkildə yazım. Baxın, belə bu şəkildə yazacağım ki, aydın olsun sizə. İlkin həcm V1 bərabərdir 64 kilobayt. Düzdürmü? V2 də bərabərdir 8 kilobayt. Hamısını bir-bir yazım. Gəldik. Belə deyim ki, bu ilkin həcmdir. Sonra deyir ki, azaldıqdan sonra həcmi 8 kilobayt olmuşdur. Bu sonrakıdır, bu da ilkindir. Aydındır. İndi gəldik. Piksellərin azalmasına baxaq. Bir piksellərin sayı 2 dəfə azaldılır. Piksellərin sayını ümumi K ilə işarə etsək, düzdürmü? Bunu elə bir ki, K1 bölünsün K2. Aydındır. Rəng dərinliyi 64 dəfə, rənglərin sayını 64 dəfə, piksellərin sayını isə 2 dəfə azaltdıqda. Burada da M1, yəni bölünsün nə? 64 olacaq. Düzdür. Yəni burada da düzdür əsasən M1 bərabərdir 2 üstü I-dir. Deməli burada nə? I1 bölünsün nə? 64. Yəni 2 üstü 6. Burada da bölünəndə də üstlər çıxılır. Düzdür. I çıxaq nə? 6 olacaq. 2 üstü I çıxaq 6. Aydındır. Yəni burada N2 bərabərdir. 2 üstü I çıxaq 6. Burada da I bərabərdir. Nəyə olacaq? I2 bərabərdir. I çıxaq 6 olacaq. Düzdürmü? İndi gəldik. Həcmə. Həcm 64 veribsə, bərabərdir nə? Piksellərin sayı vurulsun rəng dərinliyimə. Düzdürmü? Bu ilkindir. Yenə deyirəm, addım-addım yazıram. Sonraki nə olacaq? 8 bərabərdir. Düzdür? Burada bax yazmışdım. Piksellərin sayı nədir? K1 bölünsün 2. Bu da ki, axı, hanı bu? I çıxaq 6. Düzdür? Rəng dərinliyim. Vurulsun nəyə? I çıxaq 6-ya. Düzdür? Bura kimi düşünürəm ki, aydın olmuş olar sizə. I çıxaq 6. Düzdürmü? Bunları da sadələşdirmək üçün tərəf-tərəfə bölsək, yəni 64 bərabərdir. K1 bölünsün nəyə? 2-yə. Vurulsun I çıxaq 6. Düzdür? Burada da K1 vurulsun I1. Düzdürmü? İxtisar getsə, yerdə nə qalacaq? 8 bölünsün 64 bərabərdir nə? 1 bölünsün 8. Düzdürmü? Sol tərəfdə elə bir ki, bu qalır. Baxın, sol tərəfdə bunu aldıq, ixtisar apardıq. Düzdür? 8-də 1. Sağ tərəfi ixtisar eləsək nə qalacaqdır? Baxın, buradan yazıram. I çıxaq. Baxın, sağ tərəfdə bu gedir. Düzdür? Sağ tərəfdə bu gedir. Bunlar da K1-lər də ixtisar getsə, yerdə nə qalacaq? Olacaq I 1 çıxaq 6 bölünsün nəyə? 2 də var idi axı. Bizdə baxın, bu 2 bölünsün 2. Olacaq nə? 2 vurulsun I. Düzdür. Bunları da bərabərləşdirsək, təzədən 8-də 1 bərabərdir nəyə? I1 çıxaq 6 bölünsün 2I1-ə. Düzdürmü? Buradan da çarpaz vursaq, olacaq nə? 2I1 bərabərdir 8I1 çıxaq 6-nın da 8-ə 48. Düzdür. Buradan da 48 bərabərdir. 48 bərabərdir. Düzdürmü? 8-dən də 2 çıxanda nəyə bərabər olur? 6-yə. I də bərabər olur nəyə? 8 bitə. Yəni I1 bərabərdir 8 bitə. Bizə deyir ki, rəng çaların və piksellərin sayını müəyyən edin. 256 rəngi olacaq. İğni aldım. 2 üstü 8. 256 rəng olacaq. Bunlardan biri olacaq. Düzdürmü? Piksellərin sayı da nəyə bərabər olacaqdır? İlkin vəziyyətdəki olan rəngçaların söhbət gedir və piksellərin sayını müəyyən edin deyir. O da ki, ilkin 64 kilobaytdır.
Piksellərimiz sayı da K'dır. Vurulsun 8 bit. Düzdür? 8 bit. İndi burada da kilobaytı bitə çevirsək, vuracam nəyə? 2/10'a. Yəni 2/6 vurulsun nə? 2/10. Düzdürmü? Bu da 1024'ü buna vursaq eləyəcək nə? 60 bircə saniyə. Burada da 8 bitti. Bu da nəyə bərabər olacaq? 1 bayta bərabər olacaq. Düzdürmü? 1 bayta bərabər olacaq. O da ki, bu da 65.536 eləyir. Düzdür? 65.536. Bizdə də piksellərin sayını bayta çevirdik, kilobayta çevirdik. Standart ölçü baytı yoxdur. Hansına çevirsək, o var. Ona görə bayta çevirdim. Burada da bu da bərabərdir nəyə? 1 K1'ə. Buradan da K1 də bərabər olacaq nəyə? 65.536. Bu da ki C variantı. Sonra gəldik nəyə? 14-cü suala. 14-cü suala biraz verək açmaq lazımdır. Aha, gəldik. Aha, nə deyir? Yol hərəkət qaydalarının pozulmasının avtomatik qeydə alınması üçün qurğu 224 rəng palitrasını istifadə etməklə fotoşəkil çəkir. Bir neçə şəkildə bir paketin ötürülməsi. Aha, bir paketin ötürülməsi soruşur. Aha, gərək addım-addım yazaq. Yenə V bərabərdir. Piksellərin sayı K vurulsun I. Düzdürmü? Piksellərin sayı burada 1280 vurulsun. Nədir? 1024 qeyd edirəm. Düzdürmü? Rəng dərinliyində pikselim I bərabər olacaq nəyə? 24 bitə. Bu da belə. Düzdür. Ümumiyyətlə deyir ki, şəkildə paket qrupla və sonra 5 vurulsun 222 bit saniyə surətlə verilən emalın mərkəzinə ötürülür. Düzdür. Burada da yazsam saniyə. T də yazsam 256 saniyə. Sonra aha 256 saniyə. V də bərabərdir. Hamısını yazım ki, gözümün qabağında olsun. 2/22. Düzdürmü? Aha. İndi gəldik. Gəldik nəyə? Hesablamağa. V bərabərdir. 1280 vurulsun 1024 vurulsun 24 bit. Düzdür. Bunu bu şəkildə həll elədik. Bunları da 2'nin qüvvəti şəklində göstərsək daha rahat. 2/7 vurulsun 10 kimi yazsam, 2/10 kimi yazsam, 24'ü də 2/3 vurulsun 3 kimi yazsam. Düzdür. Burada da V bərabərdir nəyə? 2/17 17. 3 də burada 2/20. 2/20 onu da 3'e vuranda 30. Düzdür. Amma 30 nə? Bit. Yaddan çıxartmayaq buna. 30 bit. Düzdür. Sonra ötürülmə surəti verib T də bərabərdir. Düzdür. Q bərabərdir VT. Düzdürmü? Yəni 5 vurulsun 222 vurulsun nə? 256 saniyə 2/8. Düzdürmü? Bu paket şəklində eləyəcək nə? 2/, bunlar da eləsin 30. 5 vurulsun. Bu şəkildə yazacağım qabaq-qabağa. Aydındır. Bir də bunu aldıq. Düzdür. Bu şəkildir. Bu paket olandır. Düzdürmü? İndi bizdə nə deyir? Bir paket şəklində mümkün maksimal sayı neçə olar? Onda nə edəcəyik? Paket şəklində V paket. Bir paketə görə tapsa bölək V şəklə. O da bərabərdir nəyə? 5 vurulsun 2/30 bölünsün nəyə? Bölünsün 2/20 vurulsun 30. Düzdür. Bununla da bu gedəcək. Yerdə qalacaq nəyə? 5 vurulsun 2/10 bölünsün nəyə? 30'a. 5 ilə də 5 gedəcək. 30 ilə də 5 6. Onda nədir? 1024 bölək 6. O da 170 tam neçə? Aha. Cavabımız elə olur nə?
şəkillərin mümkün maksimal sayı elə olur nə 170. Yəni çox güman ki, burada yerləşdirəndə cavabları səhv yerləşdirmişəm. Hesablamada səhv eləmədimsə cavabı 170 aldım. İndi gəldik nəyə? Unicode standartı ilə ən çox neçə simvol kodlaşdırmaq olar? 65536. Sonra gəldik avtomatik qurğu 16-cı suala. Lövhəmizi təmizləyək. Keçək 16-cı suala. 1024 simvolu düzdürmü? Yenə V bərabərdir AB-nin düsturu. Q bərabərdir VT düsturundan istifadə edəcəyik. Birinci 220 bit saniyə rabitə ilə kanalı 14 saniyə ötürə bilərik. Gəlib birinci. Bizdə buradan vurulsun N. Buradan N-i tapsaq, həcm bölünsün nə olacaq? AB. Həcm də nəyə bərabərdir? 2 üstü, yəni bu həcm ümumi surət olaraq düstur nəyə bərabərdir? Baxın, məndən məlum nədir? Surət məlumdur, zaman məlumdur, düzdür? Q bərabərdir nə? 2 üstü 20 vurulsun 14. Düzdürmü? 2 üstü 20 vurulsun nə? 14 bit. Yanında yazıram. Vurulsundur bu. Digərdə neynədim? Bax, bu düsturdan N-i tapsam, N də bərabərdir. Həcmim də budur da. 2 üstü 20 vurulsun nə? 14. AB də nədir? 1024 vurulsun 210 vurulsun 211. 210 vurulsun 211. Bu da bərabər olacaq nəyə? Bu 14'ü də 7 vurulsun 2 kimi yazsaq 221'e bərabərdir. Bu da 2 üstü nəyə? 21'e. Bu 221 ilə bu gedəcək. Yerdə qalacaq nə? 7 bit. Düzdür? 7 bit. Mənə də biləcək rəng çalar maksimal sayını müəyyən edin. M bərabərdir 2 üstü I bərabərdir 2 üstü 7 128'e bərabərdir. C variantı. Gəldik növbəti sualımıza, 17-ci suala. Görək 17-ci sual nə deyir bizə? Failin ötürülmə surəti. Düzdürmü? Bizə deyir ki, 50% ötürülməzdən əvvəl 50% sıxlaşdırılır. Düzdür? 50% sıxlaşdırılırsa ötürülməzdən əvvəl. İndi 100%'dir. Düzdürmü? Bunun 50% sıxlaşdırılıbsa yerdə qalıb 50%. O da 0,5'e bərabərdir. Düzdür? Aha. 10 megabayt qrafika bərabərdirsə yeni həcm. Düzdürmü? V bərabərdir nəyə? 10 megabayt. Çünki deyir ki, ilkin informasiya həcmi 10 megabayt olan qraf faili sıxlaşdırılması üçün lazım olan 5 saniyə. Bu da vurulsun 0,5. Bu da bərabər elirmi? 5 megabayta. Düzdür? Aha, 5 megabayta. Bu megabaytı da bitə çevirsək, buna görə 5 vurulsun nə? 223 bit. Düzdür? Bunu da sadələşdirsək 16 vurulsun 219 bit bölünsün saniyə. 16'ını da 204 kimi yazsa, onda surətim 204 vurulsun 219 olacaq. O da ki 200 nədir? 23'e bərabər olacaq. 223 bit. Düzdürmü? Burada da T'ni tapsaq, çünki saniyəni istəyir bizdə. 5 megabaytı 5'i vursaq 223 bitə bölünsün 223'e. Düzdür? Bundan da bu get. Aha, bu elədi nə? 5. Düzdür? 5 saniyə. İndi bizdə nə istəyir? Belə deyim ki, ümumi lazım olan vaxtın 5 saniyə olduğunu da bilərək, düzdür? Ötürmək üçün lazım olan nədir? 5. 5 üstə gələk 5 bərabərdir nəyə? 10 saniyə. Sıxlaşdırma vaxtı 5 saniyə bərabərdir. Ötürülmə 5 saniyə, cəmi də 10 saniyə. Ona bərabərdir C variantı. Gəldik 18-ci sualımıza. Silirik lövhəmizi. Bilmirəm, çox istidir həqiqətən. 18-ci sual.
RGB kodlaşdırma sistemində 1024-ün 2048 ölçü qrafik təsvir var. Düzdür? Deməli, rəng dərinliyi X olan kodlaşdırma sistemində kodlaşdırma zamanı həcmi 33 MB olmuşdu. Rəng dərinliyi X olan kodlaşdırma sistemindəki maksimal sayını çaların rəngini müəyyən edin. Əgər X rəng dərinliyi isə, yəni bu şəkildə bizə ifadə etməyə çalışır. Yəni AB bərabərdir nəyə? 2 üstü 10 vurulsun 2 üstü 11. Bu da bərabərdir 2 üstü nəyə? 21-ə. Həcm də bərabərdir 33 MB. Düzdürmü? 1 MB 223 bitə bərabərdir. Bu 33-ü də vursam 2 üstü 23 bit. Düzdür? Aha. Rənglərin X olanı nədir? Tapır. Burada da bunu həll elədik. Bunu da tapdıq. Bu da bərabər olacaq nəyə? Piksellərimiz sayıdır da. 2 üstü nəyə? 21 vurulsun X. Düzdür? Buradan da X də bərabərdir. 33 vurulsun 2 üstü 23 bit. Bölünsün 2 üstü 21 bit. Bunlar onsuz da bitlər gedir. Ehtiyac yoxdur. 2 üstü 23 ilə də 2 üstü 21 gedəcək. Bölündə üstlər çıxılır. 2 üstü 2 yəni 4. 33-ü də 4-ə vursaq eləcək 132 bit. Bizə deyir ki, rəng dərinliyi X olan kodlaşdırma sistemindəki maksimal rəng çaları müəyyən edin. O da 2 üstü 132 bərabərdir nəyə? Elə 2 üstü 132-yə Y variantı. Gəldik nədir? 19-cu sualın izahına. Lövhəmizi təmizləyək. Lövhəmizi təmizlədik. İstidən dilimdə dolaşır. Aha, gəldik. Bizdə nə deyir? Müəyyən kodlaşdırma sistemində hər bir simvol 16 bit yer tutur. Bu sistemin kodlaşdırılmış informasiya 4 səhifədən ibarətdir. Baxın, 1, 2, 3, 4 səhifəm var. Düzdürmü? Deyir ki, özündən sonra gələn səhifədəki informasiyanın həcmindən 3 dəfə azdır. Birinci səhifə, bax, birinci səhifə, ikinci səhifə, üçüncü səhifə, dördüncü səhifə. X-dir, 3 dəfə 3x-dir, 9x-dir, 27 nədir? X-dir. Düzdür? Bunlar da cəmi bərabərdir. 6400 bayta bərabərdir. Düzdür? Bu da ki, x üstə gələk 3x, üstə gələk 9x, üstə gələk 27x bərabər nəyə? 6400 bayt. Bunlar da 30, düzdürmü? 27 ilə 3, 30. Bu da 1x 40 edir. 39, bu da 40x. Bərabərdir 6400, x də bərabərdir nəyə? 160 bayta. Düzdürmü? Bizə də hər bir simvol 16 bitlə verib. Düzdür? 16 bitlə veribsə, 16 bu 160 olacaq. İkinci 160 vur 3 olacaq. 160 vur 9 olacaq. 160 vur nə? 27 olacaq. Düzdür? Bizə də nə soruşur? Baxın, bizdə bu baytdır, bu baytdır, düzdürmü? Bizdə də 16 bitdir. 16 biti də bayta çevirsəm, düzdür? Bayta çevirsək, çevirək. Deyirəm axı, üzr istəyirəm. Deyirəm axı, sualda yarımçılıq var. Birinci və üçüncü səhifədə olan simvolların sayını müəyyən edin deyir. Baxın, bundan bunu. Düzdürmü? Üçüncü. Gələcəm. Neyniyəcəm? Hə, birinci və üçüncü. Bizdə indi mən sizə sual verərəm. Bəli, bizdən birinci və üçüncünü soruşur. Düzdürmü? 16 bit idi. Bitdən də bayta keçəndə neyniyəcəm? 16 bit böləcəm 8-ə. 2 bayt. Düzdür? Deməli, səhifədəki simvolların sayını tapmaq üçün də həmin həcm bir simvolunu nədir? 2 bayta bölmək lazımdır. Ona görə 160-ı böləcəm 2-yə. Düzdür? O da eləyir nə? 80 simvol. Düzdür, birinci səhifədə 80 olacaq. Üçüncü səhifədə, bizə üçüncü səhifədə də nədir? 80. Düzdürmü?
80-i də 9-a vursam neçə eləyəcək? 720. Deməli nə? 80, 720 D variantı. Və yaxud da ki, bəri başdan da belə eləyə bilərsiniz. 16 bit deyil, 8. 8x vurub bir-birə yazıb bərabər eləyib bir dəfəlik hesablaya bilərsiniz. Və yaxud da ki, bu şəkildə tək-tək. Gəldik 20-ci suala. Vektor qrafik redaktorlarına aid deyil. Aid deyil. Bizdə aid deyil. Y variantı doğru cavabımız. Yerdə qaldı. 40 sualdan ibarətdir bu suallarımız. 40 sualdan ibarətdir. Yerdə qaldı 40 dənədirsə 20-sini izah elədim. Yerdə 20-si qaldı. İnşallah ki, onda növbəti video dərsimizdə çəkəcəm.